Ona görə də mən həmişə deyirəm ki, Azərbaycan da müharibə baş verərsə, torpaqların azad olunması üçün bir xalq ayağa qalxarsa, ordu müharibəyə başlayarsa, İmam Hüseyn eşqi ilə ürək döyünən insanlar bu cəbhənin ön sıralarındadır. Çünki mümkün deyil, doğrudan İmam Hüseyn aşiq idisə, o mümkün deyil, bu zülümlərə tab gətirsin, dözsün, bu zülümlərə etiraz eləməsin. Düşmənlə müharibədə canını fəda eləməsin. Bizim böyük bir sərmayəmiz var İmam Hüseyn adamında. Biz bu nəzərdən gərək qaçırmıyıq. İmam Hüseyn məktəbi böyük bir sərmayədir. Bu məktəblə bütün xalq zülmdən və işğaldan azad ola bilər.